Bu gün Bakı-Şamaxı yolunun 31-ci kilometrliyində Həsənov Əzamin Süleymanoğlunun idarə etdiyi 99 XJ404 dövlət nömrə nişanlı HAO markalı yük avtomobili Baş Dövlət Yol Polisi İdarəsinin Yol Patrol Xidməti Alayının 3-cü tağımın əməkdaşları tərəfindən saxlanılıb. Avtosferas xəbər verir ki, avtomobilə baxış keçirilən zaman orada sərnişin qismində əyləşən Əliyev Adil Yolağı oğlunun sənədləri yoxlanılıb. Məlum olub ki, sərnişinin Bakı qeydiyyatı yoxdur və sürücü onu gizli şəkildə paytaxt istiqamətinə gətirməyə cəhd edir. Yol polisləri tərəfindən karantin qaydalarını pozduqlarına görə sürücü və sərnişin barəsində inzibati xətalar məcəlləsinin 211-ci maddəsinə əsasən protokol tərtib olunur. Sərnişin qismində Bakıya gəlməyə çalışan Adil Əliyev geri göndərilib. Baş Dövlət Yol Polisi İdarəsinin Yol Patrol Xidməti Alayı yük avtomobillərinin sürücülərinə bir daha xəbərdarlıq edir ki, onlar üçün yaradılmış şəraitdən sui-istifadə etməsinlər. Qeydiyyatsız sərnişinləri avtomobilin kabinəsində və yük yerində gizlədərək paytaxt istiqamətinə və rayonlara aparmasınlar. Onsuz da postlarda ciddi yoxlamalar aparılır və bu cür hallar aşkar edildikdə həm sürücü, həm də sərnişinlər qanuna müvafiq şəkildə cəzalandırılır.